Asan xidmət mərkəzləri alternativ enerji mənbələrinə keçid edib. Layihə çərçivəsində ilkin olaraq 7 saylı Bakı Asan xidmət mərkəzinin damında günəş panelləri quraşdırılıb. Bərpa olunan, məsrəfə qənaət edən və şəbəkəyə töhfə verən günəş panelləri vasitəsilə binanın elektrik ehtiyacları təmin ediləcək. Azərbaycan 2030-cu il sosial-iqtisadi inkişaf üzrə milli prioritetlərin 5-ci prioriteti olan təmiz ətraf mühit və yaşıl artım hədəflərinə də xüsusi önəm verir. Bu səbəblə yaxın illərdə asan xidmət mərkəzlərinin hər biri alternativ və bərpa olunan enerjinin köməyi ilə elektrik enerjisi ilə təmin olunacaq. Bu da öz növbəsində asan xidmət mərkəzlərində ümumilikdə ənənəvi enerji təminatını 19 milyon kilovat saat elektrik enerjisinə qənaət və illik olaraq atmosferə atılan 7300 ton karbon dioksidin emissiyasını azaldacaq. Bu fakt həm də enerji tələbatını dayanıqlı şəkildə qarşılamaq üçün innovativ həllərin tətbiqini zəruri edir. Bu layihə bütün asan xidmət mərkəzlərini əhatə edir. Biz bugün buradan Bakı şəhərində 7 saylı mərkəzdən başladıq. Artıq bugünkü startla ümumi istehlak etdiyimiz elektrik enerjisinin 16%-ni biz qarşılayacağıq. 26-cı ilə qədər isə bilirsiniz 27 mərkəz var bütün regionlar üzrə. O mərkəzlərin bütün dayanacaq zonaları günəş panellərlə əhatə olunmaqla yaşıl enerjidən istehlak edəcək. Hər bir mərkəzin tutduğu ərazi sayına görə, ərazi ölçüsünə görə günəş panelləri yerləşdiriləcək və həmin mərkəzlərin, bilirsiniz, regionlarda olmuşsunuz, parking əraziləri var. Onların da üstü tamamilə panellərlə örtülməklə tam təmin olunacaqdır. Yaşıl enerjiyə keçid və yaşıldam texnologiyalarının tətbiqi haqqında təqdimat mərasimində həmçinin Ekologiya və Təbii Sərvətlər Naziri COP29-un müəyyən edilmiş prezidenti Muxtar Babayev də iştirak edib. COP29 zamanı bu kimi layihələrin icrası təqdir olunub. Bir məqamı da xatırlatmaq istəyirəm ki, əgər ki biz Avropa ölkələri, xüsusilə Almaniya, Belçika, Norveçə nəzər salsaq, bu praktika demək olar ki, yaşıl damlar deyə adlandırılır və ekoloji cəhətdən daha təmizdir ki, məhz bunun da tətbiqi artıq 7 saylı asan xidmətin damından başlayıb və silsilə şəklində demək olar ki, bütün asan xidmətlərin damı çox yaxın gələcəkdə günəş panelləri ilə örtülü olacaq. Eyni zamanda layihə Birləşmiş Millətlər Təşkilatının dayanıqlı inkişaf məqsədlərinə, sərfəli və təmiz enerji, dayanıqlı şəhərlər və icmalar, iqlim dəyişikliyinə qarşı mübarizəyə də töhfə verəcək.